Mən Göç rayon Mirzəsöyünün kəs sakini Əliyev Rafiq. Mən yuxarıda icariyyə torpaq mülkiyyəti götürmüşəm. Orada çəkiliş gətiriblər. Heç orada danışan insanın biri heç bizim kəndə aidiyyəti olmayan bir insandır. Heç o Hüngütlü kəndində yaşayan bir insandır. Mən oranı hərraş yolu ilə udmuşam. Ondan sonra mən oranı almamışam. Hərraşla icariyyə götürmüşəm bu yeri. Mən də təsərrüfat saxlayıram. Mən də qoyunum var, malım var. Mən də torpaq sahəsi lazımdır. Bugünkü gündə bütün yerdə qərar var ki, təsərrüfat saxlayan insanlar mülk torpaq olmalı. Mülkü mən icariyyə. Orada biri danışır ki, prokuror bunun qohumudur. Mən prokuroru heç tanımıram, nə də heç bunu mən bilmirəm haraldır, kimdir. Bir adını eşitmişəm ki, bu Muxtar müəllimdir. Və sələ, mən heç nə eşitməmişəm. Yoxsa mən prokuror mənim qohumumdur. Mən prokuror qohumum olandan sonra mən qoyunu niyə saxlayıram? Mən elə gedib orada işləyərəm də. Mən qoyun lazımdır saxlamaq. Mən nə prokuror tanımıram, nə icra hakimiyyəti tanımıram. Amma dəfələrlə müraciət eləmişəm ki, mənə də torpaq sahəsi verin. Mən də təsərrüfatla məşğulam. Əlimin qabarı ilə çörək yeyirəm. Yer də udmuşam. Hər daşımdan yerimi udmuşam. 15 illik icarəyə mən o yeri götürmüşəm. Mən də orada taxıl əkəcəm, nə bilim, buğda əkəcəm. Öz ailəmi dolandırmaqdan ötəri. Ay biri gəlib ki, nə də ora heç nədir, örüş yerinin aidiyyəti olmayan yerdir. Örüş yerinin aidiyyəti, örüş yerində digər şəxslər saxlayır heyvanı. Mən o örüş yerinə nə almamışam, nə də eləməmişəm. Mən artıq tərzə xahiş edirəm, bu işlərə baxılsın, dəqiq baxılsın. Bu belə olmaz. Həmən torpaq sahəsi bələdiyyənin ehtiyac fonduna aiddir. O torpaq heç, o, yəni örüş sahəsindən onun aidiyyəti yoxdur. Həmən torpaq sahəsi mən hər acə bələdiyyə çağırdım. Mən hər acə müsahibə yolu ilə udmuşam torpaq sahəsini. Mənim burada qeyri, qanunsuz bir işim yoxdur. Qanunlu işimi görürüm. Həmən danışan şəxs, orada birinci danışan şəxs bizim kəndi aidiyyəti olmayan adamdır, qaşqındır. Nə qədər yeri zəbt edib Hüngütlü kəndində. Heç onun bura bir dənə aidiyyəti yoxdur, nə də o yalandan gəlir orada, nə bilim, pulla gəlib, nə ilə gəlib mən bilmirəm. Hə. Bura gətiriblər, onu pulla tutub gətiriblər. Nə qarba, nə ediblər, o heç bilmir. O kimdir mən, heç onu tanımamışam, heç bu kətdə görməmişəm mən o adamı. O adam, indi mən çəkilişdə bir dəfə gördüm ki, o qaşqınam deyir, mən nə bilim nəyəm, o yox, yalandır, yəni bu kəndin adamı deyil. O Azad Söz kanalından da xahiş edirəm ki, geçsin, o rüşvət xorları çəksin, kəs sakinlər, kəsib adamların çörəyinə vais olmasın. Sonra da ki, mən ora kənd cəmatının malı da otlaya bilər, qoyunu da otlaya bilər, nə orada yol kəsməmişik, nə bir taxıl əkirəm, taxıl əkirəm, sonra taxıl yerinə də gəl mal otlayacaq da. Bu, bugünkü gündə bütün yerlər taxıl əkilib, əkilib pisilərdən sonra hamı mal otlayır, qoyun otlayır. Kim kimin çörəyinə varis olur? Heç kəs, prosto elə belə orada nəyə görəsə gəlib onlar yığılışıblar, yəni elə belə boş şeylərdir. Yəni onlar ancaq qatı qutaqdarlar.